Türkiyə, Azərbaycan və Ermənistan arasında sülh danışıqlarında fəal və məhsuldar rol oynayır. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan New York'da ABŞ-dakı beyin mərkəzlərinin nümayəndələri ilə görüşü zamanı bildirib. Onun sözlərinə görə, ölkəsi regionda davamlı sülhün bərqərar olacağına çox ümid edir və Azərbaycanın problemin həlli istiqamətində səylərini alqışlayır. Ərdoğan bildirib ki, Türkiyə bütün imkanlarını ortaya qoyub və hər iki tərəflə sıx təmasdadır. İki ölkə arasında sülhün bərpasının regionun inkişafına töhfə verəcəyini də vurğulayıb.